Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xırdalan şəhərindəyik, tam mərkəzində. Ekopark yaşayış kompleksindən gözəl bir mənzil təqdim edirik sizə. Ümumi sahəsi 118 kvadratdır. 4 otağa düzəlib, tam əşyalarla birlikdə satılır. Ev çox mükəmməl bir evdir, mərtəbə ideal bir mərtəbədədir. Dəyərli müştərilərimiz. Demək olar ki, belə ev Xırdalanda yoxdur. Dəyərli müştərilərimiz, bazarda, satışda belə bir ev demək olar ki, yoxdur. Paltar yuyan, paltar qurudan, bütün mebellər və elektronikalar daxil. İlkin start qiymət olaraq 195 min manat seçilib, real müştərisinə sahibi tərəfindən endirim olunacaq. Burada geniş bir gözəl mətbəxini görürsünüz, dəyərli müştərilərimiz. Kupsalıdır, kupsası əldədir, 4 otağa düzəlib. Ümumi sahəsi 118 kvadratdır. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi gözəl bir mənzildir. Allah alana da, satana da xeyir versin. 4 otağa düzəlib, 2 sanitar qovşağı var. Keramaqrant hissələri istipoldur. Dəhliz hissəsini görürsünüz, dəyərli müştərilərimiz, giriş qapısıdır. Giriş qapısında belə pirxoc mebel yığılıb. Sanitar qovşaqları bir-bir təqdim edeyim. Gördüyünüz kimi burada duş kabinində görürsünüz, bir sanitar qovşağıdır. Keçirik digər sanitar qovşağını təqdim edeyim. Gördüyünüz kimi burada da digər sanitar qovşağıdır. Xırdalan şəhərinin tam mərkəzinə düşür. Heydər Əliyev parkına, bazara, bütün yaşayış obyektlərə çox yaxın bir ərazidə yerləşir. Əsas geniş otaqlardan birini təqdim edirəm. Burada uşaq otağıdır. Eyvanla çıxışı da var. Keçirik əsas böyük yataq otağına, dəyərli müştərilərimiz. Gördüyünüz kimi burada da əsas böyük yataq otağıdır. Qiymət çox münasib bir qiymətdir. 118 kvadrat. İlkin qiymət olaraq 195 min manat seçilib. Keçək digər otağı da təqdim edeyim. Burada da digər bir kiçik yataq otağıdır. Burada namaz otağı kimi istifadə olunur. Allah qəbul eləsin. Dəyərli izləyicilərimiz, Xırdalan şəhərinin tam mərkəzində özünə super mənzil axtaran, səhifəmdə mənim əlaqə nömrəm var, mənimlə əlaqə saxlaya bilər bu gözəl mənzil üçün. Endirim olunacaq sahibi tərəfindən, inşallah üzbəyüz gəlib danışdıqda. Kupsalıdır. Bu günlük bu qədər. İzləmədə qalın, sağ olun, hələlik.